Qadın dedikdə gözümüzün önündə müqəddəs bir varlıq canlanır. Qadın sirli bir dünyadır. Bu dünya rəssamların əsərlərində, şairlərin şeirlərində, bəstəkarların musiqilərində vəsf olunur. Onların dünyasında hər şey tapa bilərik. Sevgini, xəyalları, qayğının nəvazişi. Qadın xoşbəxtliyə gedən yolun yolçusudur. Qadın anadır. Kimliyindən asılı olmayaraq hər bir şəxs analar qarşısında baş əyəcək. Yer üzündə elə bir müqəddəs varlıq yoxdur ki, anadan əziz olsun. Ulu öndərimiz Heydər Əliyev demişdir. Qadın dünyadır, qadın həyatdır. İnsanlığı yaşadan müqəddəs varlıq. Başda Əminə xanım olmaqla 2 nömrəli Uşaq Gəncə İnşaat Mərkəzi bütün müəllimə kollektivini bir daha 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirik. Bayramınız mübarək! Bayramınız mübarək! Bayramınız mübarək! Bayramınız mübarək! Bayramınız mübarək! Bayramınız mübarək. Bayramınız mübarək.